Ehtiyatsızlıq yoxsa qismət. Hər bir halda, yəni istənilən halda baş verən bədbəxt hadisə ölümlə nəticələnib. Şəkidə öz həyətində avtomobil təmir edən şəxs, hal-hazırda həmin məkandan olan görüntüləri təqdim edir. 64 yaşlı sakin öz maşınını təmir etmək məqsədi ilə bu yerdə olub və təhlükəsizlik qaydalarına riayət etmədiyi üçün maşının altında qalıb və dünyasını dəyişib. Bəs görəsən, bu sahədə təhlükəsizlik tədbirlərinə necə əməl etməliyik? Ən yaxşısı sürət izləyək, biləcəyik. Avtomobilini təmir edən zaman ehtiyatsızlıqdan maşın sürücünün üstünə düşüb. Hadisə Şəki şəhərində qeydə alınıb. Sürücü Yunus Kamaloğlu Abdurrəhmanov bədəninin müxtəlif hissələrinin küt travması ilə Şəki rayon mərkəzi xəstəxanasına çatdırılsa da, 64 yaşlı şəxsin həyatını xilas etmək mümkün olmayıb. Həkimlərin bütün səylərinə baxmayaraq, o bugün dünyasını dəyişib. Sağ buz sümüyünün yer dəyişən sınığı, uretriya qansızma, sidik kisəsinin cırılması, travmatik şok diaqnozu ilə daxil olmuşdur. Xəstəyə ilkin olaraq travmatoloq çağırılmış, travmatoloq baxmış. Xəstə ilkin olaraq bütün müayinələrdən keçmiş, uzi olunmuş, rentgen olunmuş, kardiogramma olunmuş. Ancaq xəstə lazımi tədbirlər görülməsinə baxmayaraq, həkimlərin səyinə baxmayaraq xəstə vəfat etmişdir. Hadisə avtomobillərin təmiri zamanı xüsusilə də qaldırıcı kranlardan istifadə edərkən təhlükəsizlik məsələsini gündəmə gətirir. Avtomobil ustası Əli Vəliyev deyir ki, ilk növbədə avtomobil təmiri zamanı qaldırıcı kranların qoruyucu hissələri mütləq bağlı olmalıdır. Bundan başqa kranlara mütəmadi olaraq servis xidməti göstərilməlidir. Hər 6 aydan bir mütəxəssislər vardı, qaldırıcıların mütəxəssisləri vardı. Onlar gəlib nəzarət eləməlidirlər. Onun bəzi model qaldırıcılar var ki, onlar yağlaşdırılır. Onların yağları mütəmadi olaraq dəyişdirilməli. Yivli qaldırıcılarda isə onların vaxtında yağlanmalı və sütçü maddələrinə istifadə olmalar məsləhət görülür. Usta bildirir ki, mütəxəssis olmayan şəxsin çuxur tipli yerdə yaxud qaldırıcı krana qaldırmaqla avtomobil təmir etməsi yol verilməzdir. Eyni zamanda krana qaldırılan avtomobilin yük hissəsinin boş olması da vacib şərtdir. Əks halda fəsadlar qaçılmaz ola bilər. Ağır yük olan zaman güc balansı düz düşmür. Çünki zavod istehsalarında onu nəzərə tutmuyub ki, qaldıranda bagajda yük olacağına. Yük bərabər paylanmayacaq deyə o qaldırıcı kranların qolları vardır. O qolların hər birinə düşəcək güc hesablanıbdır. Və birinə güc artıq, birinə güc əsir üçün zaman qolu qırılır və ustanın üstünə düşə bilər. Usta əlavə edir ki, çuxur tipli yerlərdə avtomobillərin təmiri zamanı da təhlükəsizlik qaydalarına əməl etmək vacibdir. Bu zaman təmir olunan avtomobilin ehtiyat hissələri kənar bir yerdə açılmalıdır. Avtomobilin özünün isə qoruyucu vasitələrlə həmin çuxura bərkidilməsi lazımdır. Əhməd Məmmədov, Şam İsmayılov, ATV Xəbər.